Bismillahirrahmanirrahim. Aziz tamaşaçılar, sizleri tefsir verilişinde hoş gördük. Allah'ın salamı sizin üzerinize olsun. Bizim söhbətimiz, dərsimiz tefsir hakkındaydı ve Kur'an-ı Kerim'den biz Bəqara Suresi 16. ayaya kadar tefsir eledik ve söhbət münafiqlerden gelirdi. Burada təxminən 8-ci ayədən 16-cı ayəyə qədər münafiqlərdən söhbət gedirdi. Allah təala münafiqlərin təfəkkürü barəsində, onların dünyaya baxışı barəsində, onların möminlərə münasibətləri barəsində çox gözəl və dəqiq şəkildə aydınlıq gətirdi. Burada Allah təala münafiqlərə misal vurur, onları nəyə isə bənzədir inşallah indi deyəcəyəm. Buyurur: مثلهم كمثل الذي استوقد نارا فلما أضاءت ما حوله ذهب الله بنورهم وتركهم في ظلمات لا يبصرون صم بكم عمي فهم لا يرجعون. Allah Teala buyurur ki, onlar o şəxse benziyor ki, hemen insan od yandırıp ateş alovlandırıp ki öz ətrafını görsün, gecə, zülmət gecədə, qaranlıqda yerimək üçün, qabağa getmək üçün çıraq yandırır, od yandırır. Fələmmə ədaət mə xavləhu. Elə ki bu od öz ətrafını işıqlandırdı. Zəhəbəllahu binurihim. Allah da münafiqlərin nurunu alır. Bu münafiqləri və tərəkəhum fi zulümətin, zülmətlərdə tərk eləyir. La yubserun, onlar görməzlər. Allah təala burada münafiqlərə gözəl bir misal vurur. Birincisi, misal və məsəllər Qur'an-ı Kerimin istifadə etdiyi yollardan biridir. Məsələnin tam və dəqiq aydın olması üçün Allah təala misallardan istifadə edib. Misal çox mühüm amillərdən biridir. Bəzən insan bir saat söhbət eləyir, dinləyici o qədər fayda aparmır, amma bir misal vurmaqla dinləyici məsələni dəqiq şəkildə və çox dərin şəkildə başa düşür. Ona görə Allah təala misallar vurub Qur'an-ı Kerimdə, məsələn, haqq saf suya bənzədilib, batil isə suyun üzərindəki köpüyə bənzədilib və yaxud dinə, dini kitablara əməl eləməyən insanları, alimləri Allah təala öz kürəyində, belində kitab daşıyan ulağa bənzədir və s. Və bu haqda xüsusi olaraq kitab yazanlar da var, indi də hal-hazırda yazılır Qur'anın məsəlləri. Bu adda kitablar çoxdur. Allah təala burada münafiqlərə misal vurur. Əvvəlcə buyurur ki, münafiqlər öz planlarını, öz istəklərini yerinə yetirmək üçün təbii ki, bir haqqa oxşayan bir fikrə, burada od deyəndə, nur deyəndə, işıq deyəndə Allah təala haqqı nəzərdə tutub. Münafiq birdən deyə bilməz ki, mənim dediklərim yalandır. Bunu desə insanlar onun ardınca getməz. Gərək münafiq haqqa oxşayan bir şeydən yapışsın. Haqqa oxşayan bir söz desin. Ya, məsələn, hədəfinin əvvəlində, hədəfinə çatmaq üçün əvvəlcədən gərək bir haqq söz desin ki, insanlar onun arxasınca getsinlər. Burada da Allah təala onları həmən insana bənzədir ki, öz hədəfinə çatmaq üçün, gecə zülmətdə yerimək üçün bir işıq yandırıb, çıraq yandırıb, amma Allah təala bu çırağı, bu nuru ondan alır. Aldıqdan sonra bunlar zülmət içində qalacaqlar. Ona görə Allah təala burada həmən insana münafiqi misal vurur. Bunlar yol getmək üçün öz qaranlıq fikirlərini, öz zülmət fikirlərini insanlara çatdırmaq üçün, bir sözlə öz hədəfinə çatmaq üçün haqdan istifadə edir. Hətta Qurandan istifadə eləyir, Peyğəmbərin hədislərindən istifadə eləyir. Nə qədər o cür alimlərə rast gəlmişik tarixdə,
oxumuşuq o barədə, indi də gözlərimizlə görürük. Batil əhli münafiqlər öz hədəfinə çatmaq üçün, məsələn, molla cildinə girib, alim cildinə girib, qılığına girib, özünü alim kimi aparır, özünü Allah sevən kimi aparır, Allah adamı kimi göstərir, sitatları Qur'an-ı Kerimləndir, Peyğəmbərin hədislərindəndir. Bunlar bu ayənin timsallarıdır. Buyurur, od yandırırlar, çırağ yandırırlar, nurdan istifadə edirlər, Qur'andan istifadə edirlər, amma öz hədəfinə çata bilməzlər. Fələmmə əda'ət mə xavləhu, elə ki, o od biraz onların ətrafını işıqlandırır, onlar yeriyirlər. Amma yeriməyə başladıqda, vəhəbəllahu binurihim, Allah onların nurunu alar, işığını alar. Və tərəkəhum fi zulümətin və onları zülmətlərdə tərk edir. Burada maraqlı bir nöqtə də bundan ibarətdir ki, Allah təala buyurur ki, onların nurunu aparacaq. Demək, onlar nura malikdirlər. Münafiq iman gətirib işin əvvəlində. Allahı təsdiq eləyir, iqrar eləyir dilində. Nuru var, amma bu iman daimi olmayınca, bu iman öz kamilliyinə çatmadıqca yavaş yavaş bu iman azalır, insan gəlir münafiqləşir. Ona görə Allah təala buyurur ki, Allah onların nurunu alır, Allah onların işığını alır və onları zülmətlərdə tərk eləyir. İmam Rıza əleyhissalam buyurur ki, zülmətlərdə tərk eləyir sözünün mənası budur ki, Allah təala onları öz başına buraxır. Allah təala kimi öz başına buraxdı, yəni öz yardımını, öz diqqətini, öz nəzərini kimdən çəkdisə, kimə əsirgədisə, o öz başınadır və həmən insan öz hədəfinə çata bilməz. Həmən insan yarı yolda qalacaq. Çünki Allahın köməyi olmasa, Allahın iradəsi olmasa, insan heç bir hədəfə çata bilməz. Həzrəti Peyğəmbər, hədis nəql edir ki, Həzrəti Peyğəmbər gecə ikən gördülər ki, səcdəyə gedib və ağlayır. Və onun ətrafında olan qulağını yaxınlaşdırır, görür ki, Həzrəti Peyğəmbər ağlaya-ağlaya deyir ki, Allahumma la təkilni ilə nəfsi tarfata aynin əbədə. İlahi, məni bir göz qırpımında da olsa öz başıma buraxma. Həmişə öz yardımını, öz köməyini mənə nəsib elə. Bəli, ona görə və tərəkəhum fi zulümatin, zülmətlərdə Allah təala onları tərk elədi, sözün mənası budur. Və həmçinin digər bir nöqtə də bundan ibarətdir ki, nur kəlməsi tək işlənib, nur. Amma zülmət isə cəm halda zülmətlər. Bu ona işarədir ki, haqq yol bir dənədir, təkdir. Allahın yolu təkdir. Amma batil yollar isə, nahaq yollar isə çoxdur. Şeytanın yolları çoxdur. Müxtəlif yollar var, müxtəlif əqidələr var, müxtəlif fikirlər var, məfkurələr var, müxtəlif dünya görüşləri var, dünya baxışları var. Onlar hamısı batildir. Yeganə haqq yol, nur, işıq və insanın məqsədinə çatdıracaq işıq Qur'an təfəkkürüdür, Qur'an yoludur və Qur'an dünya görüşüdür. La yubsirun, bunlar zülmətlərdən çıxa bilməzlər, görməzlər. La yubsirun kəlməsi, yəni görməzlər, bəsirətləri yoxdur. Görməklə bəsirət sahibi olmaq fərq eləyir. Allah təala Qur'an-ı Kerimdə Peyğəmbərinə buyurur ki, Ya Rasulum, sən söz deyirsən, görürsən ki, onlar sənə baxırlar, eşidirlər səni, amma onlar görmürlər. Çünki onların bəsirətləri yoxdur. Göz görür, amma qəlbi gözü kordur. Bax, münafiq gətirir, özünü o səviyyəyə endirir ki, artıq o görə bilmir. Summun, bukmun, umyun, fəhum la yərciun. Onlar kardı, laldı və kordular və onlar geri dönən deyillər. Allah təala inşallah bizləri münafiqlərdən qərar verməsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.